Sinema Radyo, Sinema Radyo, Sinema Radyo. Azerbaycan Respublikası Medeniyet Nazirliği ve Real FM'in desteğiyle Azer New Media şirketinin Sinema Radyo Kino Radyo kanalı size hoş gelmişsiniz değerli verilişimize. Bilirsiniz ki verilişimiz her haftanın şembe günü gün orta saat 3'te ve pazar günleri gün orta saat 2'de 107 dalgasında yayımlanır. Sinema Plus Kinotiyatralar Şebekesi bizim taraftaşımızdı. Onları da selamlayaq. Bildiğiniz gibi artık Real FM'i bütün Azerbaycan'da dinlemek mümkündür. Tezlikleri sadalayım size. Bakı ve etraf rayonlarda 107 FM, Şuşa ve Qarabağ bölgesinde 99 FM, Qərb bölgesinde 96.1, Gəncə ve etraf rayonlarda 93.6, Cənub bölgesinde 91.3, Şimal Qərb ve Mərkəzi aranda 98.8 FM. Əsrin faciəsi. İnsanlık əleyhinə törədilmiş ən dəhşətli cinayətlərdən olan Xocalı soyqırımının 31-ci ilin anım ilidir. Xocalı soyqırımı 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri tərəfindən Rusiyanın 366-cı motatıcı alayının iştirakı ilə etnik Azərbaycanlara qarşı baş vermiş soyqırımdır. 1969-cu ildə Cəfər Çaparlı adına Azərbaycan Film Kinostudiyasında istehsal edilmiş kinorejissor Hüseyin Seyidzadənin Dəli Kür bədii filmindən görkəmli bəstəkarımızı Cahangir Cahangirovun unudulmaz kompozisiyası səslənəcək. Ana üçün Sinema.
Alman rejisör Edward Berger'in Müharibə Əleyhinə filmi, gərb cəbhəsində yenilik yoxdur kinodramı Britaniya Kino və Televiziya Sənət Akademiyasının ən yaxşı film mükafatını qazanıb. 76-cı BAFTA mükafatının sahibləri fevralın 19-unda Londondakı Southbank Center'da Kral Festival zalında keçirilən mərasimdə elan edilib. Erich Maria Remarque'ın məşhur romanı əsasında çəkilən film mükafatı ümumilikdə 14 nominasiya üzrə irəli sürülmüşdü və onlardan 7-sində qalib olub. Ekran əsəri ən yaxşı film nominasiyasından savayı, ən yaxşı rejissor işi, ən yaxşı qeyri-ingilis dilində film, ən yaxşı uyğunlaşdırılmış ssenari, operator işi, film üçün ən yaxşı musiqi və ən yaxşı səs nominasiyalarında da BAFTA heykəlciyi qazanıb. Filmin premyerası 2022-ci il 12 sentyabrda Toronto Kino Festivalında keçirilib. Almaniyada kinoteatrlarda yayımı 29 sentyabrda, Netflix platformasında dünya premyerası isə 28 oktyabrda olub. Qeyd edim ki, Alman rejissorun filmi ümumilikdə 9 nominasiya üzrə Oscar mükafatına da namizəddir. Amerika Kino Akademiyasının 95-ci Oscar mərasimi martın 12-sində keçiriləcək. Ən yaxşı xarici dildə film adı uğrunda Argentina 1985, Sakit Adam, Yaxın və İA ekran əsərlərdə yarışacaq. Qərb cəbhəsində yeniliyi yoxdur, bundan öncə Amerika Birleşmiş Ştatlarında ikinci nüfuzlu kino mükafatı sayılan Qızıl Globus'a nominant olsa da uğur kazanmayıb. Hollywood Xarici Jurnalistler Birliği'nin təsis etdiyi Qızıl Globus'un bu ilki mərasimində xarici dildə ən yaxşı ekran əsəri kimi Argentinalı rejissor Santiago Mitre'nin filmi seçilib. Oscar 2023-də Will Smith'in bir il əvvəl olduğu kimi qalmaqallara tez cavab verməli olan xüsusi böhran komandası cəlb olunacaq. Bu qərarı Amerika Kino Akademiyası verib. Keçən il sayəsində biz Oscar'da baş verə biləcək bir çox şeyi yenidən düşündük. Buna görə də hazırda malik olduğumuz böhranlı ünsiyyət qrupları və strukturları bizə lazımı tədbirləri tez bir zamanda görməyə imkan verəcək deyə şou prodüseri Bill Kramer izah edib. Hər şey qalmaqalın xüsusiyyətlərindən asıl olaraq baş verəcək və ümid edək ki, heç nə baş verməyəcək və biz onlardan heç vaxt istifadə etməyək. O həmçinin qeyd edib ki, mümkün fəsadların bir neçə ssenarisi və onlara cavab tədbirləri də görülüb. Xatırladım ki, ötən il Amerika Kino Sənayesinin əsas şousu Will Smith-lə bağlı qalmaqalın kölgəsində qalmışdı. Aparıcı Chris Rock'un çıxışlarının birində Will Smith'in həyat yoldaşına saç düzümü ilə zarafatlaşanda o, səhnəyə çıxıb və həmkarının üzünə sillə vurub. Will Smith daha sonra davranışına görə üzr istəyib, amma Akademiya onun Oscar mükafatlandırma mərasimində iştirakını 10 il müddətinə dayandırmaq qərarına gəlib. Bəs 2023-cü il Oscarları nə vaxt keçiriləcək? Kino Sənətləri və Elmləri Akademiyası 12 mart 2023-cü ildə mükafatlandırma mərasimini keçirəcək. Aparıcı Jimmy Kimmel olacaq. Doğma Sinema. Gene bir söz deyim. Çal uşaqlar hiss eləməz. Yaralanmısan? Amma qəlpədə qorxma. Elə dərin deyil. Sadəcə istədim biləsən. Hər ehtimala qarşı. Uşaqları göstərmə. Əsas sən özünü qoru. Əziz dinləyicilər, 2022-ci ildə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin sifarişi ilə Böyük Qaydış qısametrajlı film layihələri çərçivəsində istehsal edilmiş Arxa Cəbhə bədii filmindən audio fraqmenti dinlədiniz. Filmin rejissoru Gülay Babayeva Dost Sinema rubrikasında bizimlə səyyar seansımızda iştirak edəcək, dalğanı dəyişməyin.
Fevralın 20-sinde Azərbaycan Respublikasının xalq artisti, prezident təqaüdçüsü, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aparıcı səhnə ustası Ramiz Novruz uzun sürən ağır xəstəlikdən sonra vəfat etdi. Ramiz Novruz 25 may 1955-ci ildə Biləsuvar rayonunun Səmədabad qəsəbəsində doğulub. 1974-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsinə daxil olub. Rejissor Adil İskəndərovun rəhbərlik etdiyi kursda təhsil alaraq oranı 1978-ci ildə bitirib. Təyinatla Ərəblinski adına Sumqayıt Dövlət Dram Teatrına göndərilib. Burada Knyaz Zvezdiç, Məzxərəçi, General Şıxlinski, Nəriman rollarını ifa edib. O, 1981-ci ildə Azərbaycan Akademik Milli Dram Teatrının truppasına daxil olub. Ramiz Novruz, Qorxma Mən Səninləyəm, Məhkumlar, Sarı Gəlin, Greenwich Meridianından kənarda, Alman klinikasına şəxsi səfər, Sizi Dünyalar Qədər Sevirdim filmlərində iri xırdalı personajlar yaradıb. Onun ən böyük kino obrazı isə iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzi Aslanov haqqında rejissor Rasim İsmailovun çəkdiyi Sizi Dünyalar Qədər Sevirdim filmində Həzi Aslanov obrazı oldu. Sinema radio olaraq Ramiz Novruzun vida mərasimindən audio reportaj hazırlamışıq. Azərbaycan Respublikasının əməkdar artisti Dilarə Əliyeva. Çox təəssüf eləyirəm ki, biz artıq bundan sonra böyük sənətkarımız, xalq artistimiz Ramiz Novruzov haqqında keçmiş zamanda danışacağıq. Amma deyir, bir insan ömrü xatirələr qədərdir. Onun işıqlı xatirəsi hər zaman bizim ürəyimizdə, beynimizdə olacaq. Böyük aktyor idi, gözəl insan idi, pozitiv idi, həyat sevər idi, gülər üz idi. Sözü söhbətə bitmir, tükənmir. Onu xatırlayarkən elədiyi zarafatlar, hər görüşdə insanı çox isti, bir qohumu, qardaşı kimi qarşılaması, bir işin olanda zəng eləyib ürək dolusu sözləri deməsi. Bir dəfə yadımda da Üç Bacı serialında orada bir yas mərasimi vardı. Mənim xarakterim, səadət xarakteri orada bir kiçik belə bir oyunum vardı ki, ağlaşma deyirlər. Birdən mən deyirəm ki, onlar bayaqdı deyirlər. Birdən mən qayıdıb deyirəm, xaxışda. Ona necə gülmüşdüsə, mənə zəng elədi. İnanın ki, dəqiqələrlə deyir, Dilarə, çox güldüm sən o sözünə, hər dəfə görəndədir. Onu necə elədin, onu necə tapdın? Çox heyif, çox heyif ki, bizim bugün Azərbaycan teatr və kinosuna sözün əsr mənasında çox böyük və ağır itki baş verdi. Millətimizin başı sağ olsun, Allah ailəsinə, onu sevənlərə, hamımıza səbr versin, qəbri nurla dolsun. Xalq artisti, görkəmli teatr və kino aktyoru Rafiq Əzimov da Ramiz Novruzun vəfatından kədərləndiyini sinema radioya ifadə edib. Çox qəribədir ki, səhər tezdən mən onun şəkillərini internetdə görəndə heç ağlıma gəlmədi ki, bu belə bir xəbər. Sonra yazını oxudum ki, Allah rəhmət eləsin, çox pis oldum. Çünki bugün səhər tezdən məşqə gedirik biz. Ulu Öndərin deməli 100 illiyinə əlaqədar ölülər tamaşasının məşqinə Heydər Əliyev mərkəzində. Amma məşq də deməli təxirə düşdü, sabaha qaldı. Gəldik həmkarlarımızla bir yerdə evlərinin qabağındayıq. Ramiz Novruz. Deməli ilk institut qutarandan sonra teatrımıza qədəm qoyanda bir istedadlı aktyor kimi özünü nümayiş elətdirdi. Mən onunla bir çox tamaşalarda tərəf müqabil olmuşam. Səməd Vurğunun Vaqif dramında birdən-birə Obeda rolü, Qacar rolündə çıxış edirdim. Mən də Vidadi rolündə. Sonraki illərdə deməli Müfəttiş komediyasında, Gogolun Müfəttiş komediyasında o bələdiyyə rəisi rəhmətli Rafail Dadaşovla bir yerdə oynayırdı. Rəhmətə gedəndən sonra Rafail Ramiz arada bir xəstələndi, onunla da görüşəndə deyir, indi biraz müalicə alıram, deyirəm, Ramiz tək qaldım bələdiyyə rəisində, nə vaxt səhnədə görüşürük səninlə bir daha bu yaxında. Deyir, Allah qoysa müalicə alım,
gəlib çıxış edəcəm. Ramiz Novruz bir dramaturq kimi də o öz qələmini sınadı. Onun teatrımızda Ramizin hazırladığı, deməli, hələ sevirəm deməmişlər onun dramaturji əsəri teatrımıza çox müvəffəqiyyətlə getdi. Mən də oradan fəxr edirdim ki, belə bir sənətkarla, belə bir inci, çox insanpərvər, gözəl sənətkarla bir neçə illərdə mən bir çox tamaşalarda onunla tərəf müqabil olmuşam. Ona qəni-qəni rəhmət eləsin, torpağı nurla dolsun, yeri beyişli olsun. Təsəvvür edin ki, biz son vaxtlar bir-bir sənətkarlarımızı itirik. Çox qəribədir ki, bunların yerini əvəz eləyən sənətkarlar arzu olunur. Arzu olunur ki, bunların yolunu davam etdirsinlər. Mən sevinirəm ki, onun Cavidan oğlu bizim teatrda çalışır, atasının deməli yolunu davam etdirir. Kino aləmində hər aktorun bacarığı yoxdur. Hər aktor o kinoda o cür istedadını nümayiş elətdirə bilməz. O cümlədən General Həzi Aslanov. Həzi Aslanov çox çətin obrazdır. Həzi Aslanov, təsəvvür edin ki, biz hələ uşaqlıq illərimizdən biz çox təəssüflənirik ki, o xalq arasında bunu o qədər də tanıtmadılar, amma Rasim İsmailovun çəkdiyi, deməli, Həzi Aslanov filmi Mən səni dünyalar qədər sevirdim, deməli, filmində, baş rolda Həzi Aslanov rolunda çıxışı, bir daha Həzi Aslanov surətini, o məşhur qəhrəmanı xalqa bir daha sevdirdi. Ona görə də Ramiz haqq dünyasında olmuş olsa da, o sənətkarların ölüm tarixi yoxdur. Ramiz Novruz hər dəfə qəlbərdə yaşayacaq sənət adamları, bu saatları, onun dostları, həmkarları evinin qabağında yığışıb onu haqq dünyasına yola salırıq. Xalq artisti, görkəmli teatr və kino aktyoru Hacı İsmailov da həmkarı və dostu ilə bağlı Sinema Radioya danışıb. Ramiz Novruz ilk növbədə mehriban insan idi, səmimi insan idi, üzgülər insan idi. Yəni, həmişə insanla təmasda olan bir şəxsiyyət idi. Yəni, maraqlı insan idi və mən onunla, onun yaradıcılığı ilə ilk dəfə Sumqayıt Dövlət Dram Teatrında, o çalışanda onun rollarını görmüşdüm. Sonra isə bizim Akademik Milli Dram Teatrına dəvət alandan sonra lap yaxından tanış oldum. Hətta orada bir hadisə oldu. Deməli, Ramiz təzə gəlmişdi, hələ ona otaqda yer ayırmamışdılar. Mən ikinci mərtəbədə deməli, tamaşalara hazırlaşırdım. Gördüm ki, çox belə mehriban insan idi. Dedim, Ramiz, bilirsən nə var? Gəl bizim otağa. Gəl bizim otaqda giyinək, qrimlənək, səhniyə bir çıxaq. Çox sevindi. Elə bil ki, heç gözləmirdi bunu. Hətta səhərisi bir də gördüm şirniyyat alıb, gətirib. Dedim, Ramiz, bu nədir? Dedi, sən mənə yaxşılıq eləmişsən, mən o mütləq əvəzin verməliyəm. Yəni, belə diqqətli insan idi. Ən əsası odur ki, o nikbin idi. Həyat sevər idi. Məsələn, sevirdi ki, insanlarla biri. Məsələn, insan var, tənhalığı sevir, özünü kənara çəkirdir. Ramizdə o yox idi. Əksinə, çalışırdı, harada dostlar var, harada sənət dostları var. Onların yanına geçsin, yaxşı söhbətlər eləsin, mənzəli əhvalatlar danışsın, disin, gülsün. Yəni, nikbin insanı biz itirdik. Və mən deyim ki, Akademik Milli Dram Teatrı üçün də, bizim Azərbaycan mədəniyyəti üçün də, teatr sənəti üçün də çox böyük itkidir Ramizin belə gedməyi. Yəni, biz bilirdik, o xəstədir. Amma biruzə vermirdi. Hətta xəstə olan dövrdə biz bir neçə dəfə oturub bir çay içəndə belə hiss edirdi ki, nəsə vəziyyəti, amma biruzə vermirdi. Deyirdi, gülürdi. Yəni, o nikbini onu görünür bir müddət, bax belən ki, o saxladı. Və nə etmək olar ki, xəstəlikdir.
imkan vermədi, itirdi. Deməli, o filmə çəkiləndə, Həzi Aslanova həsr olunan filmə, o vaxt mən artıq filmlərə çəkilirdim, amma Ramiz hələ çəkilməmişdi filmə. Və mən bilirdim ki, o rola bir neçə nəfər sınaq çəkilişlərinə çağırıblar, dəvət eləyiblər. Hətta rejissordan mən xahiş elədim ki, məni də Həzi Aslanov roluna bir sınaq çəkilişlərinə dəvət eləsin. Dedi, eləyərəm, amma eləmədi. Və sonradan bildim ki, elə Ramiz Novruzovu Həzi Aslanov roluna təsdiq elədilər. Birinci rolü idi, çox böyük rolü idi. Bilirsiniz ki, Həzi Aslanov qəhrəmandı, çox igid bir insan olub. Və onun obrazını yaratmaq hər bir aktora nəsib olmazdı ki, amma Ramiz Novruzov o rolü elə gözəl, o səmimiyyət orada da var, o üzü gülərli, o zarafat eləmək, yəni həyat sevərliyi onda vardı və mən sonra dedim, öz-özümə fikirləşdim ki, nə yaxşı elə rejissor, məhz o rolə Ramiz Novruzovu seçib. Mədəniyyət Nazirliyinin dəstəyi ilə Azərbaycan Film Kinostudiyası və Arizona Productions şirkətlərinin birgə istehsalı olan Mərmər Soyuğu tam metrajlı bədii filminə ictimai baxış keçirilib. Təqdimat mərasimində xalq artistləri Oqtay Mirqasımov, Xalidə Quliyeva, Mehriban Zəki və digər tanımış kino xadimləri, filmin yaradıcı heyəti, media mənsubları iştirak edib. Təqdimatdan sonra yaradıcı heyət filmlə bağlı sualları cavablandırıb. Film ətrafında müzakirələr aparılıb. Filmin ssenari müəllifi və rejissoru Asif Rüstəmovu dinləyək. Yerli publikaya, yerli audisiyo təqdim eləmək filmi həmişə daha təbii, həyəcanlıdır, daha xoşdur. Çünki filmi tam qavrayan, onun bütün ən xırda mesajlarını bilən, Azərbaycan dilini, musiqisini başa düşən, aktor oyununu hiss eləyən, yəni təbii yerli tamaşaçıdır. Çünki beynəlxalq tamaşaçı çox vaxt subtitrləri oxuyur və bəzən o xırda detallara və hansısa məqamlara varmır elə də. O baxımdan təbii ki, daha həyəcanlıdır, daha tələbkar olur yerli auditoriya, daha tələbkar olur və təbii fərqli fikirlər də səsləndi bu oyun. Yəni belə videoloji məqamlardan müsbət mənfilmənin fikirlər səsləndi, amma yəni xoşdur təbii, istənilən həm tərifi, həm tənqidi eşitmək xoşdur. Filmə reaksiya çox yaxşı. Yəni beynəlxalq auditoriyanın reaksiyası. Mən cəmi 2 festivalda olmuşam. Yəni filmi birbaşa özüm təqdim eləmişəm. Beynəlxalq auditoriyanın reaksiyası çox çox yaxşıdır, maraqlıdır. Mənə gəlir bizim cəmiyyət də dəyişir, daim hərəkətdədir. Biz də o hərəkəti müəyyən mənada sövq eləməliyik. Yəni istənilən mövzularda film çəkmək olar, müzakirə eləmək olar. Yəni istənilən mövzular azad dövlətlər müşahidə açıqdır. Ona görə yəni, biz də çalışmalıyıq ki, həmin o azad fikirli dövləti quraq. Yəni o rejissorlar təbii ki, bu işdə öncül olmalıdırlar. Yəni görə düşünürəm ki, heç bir problem yoxdur. 10 gün sonra Fransada Asiya filmləri festivalında olacaq, göstəriləcək müsabiqədə, əsas müsabiqədə. Daha sonra bir neçə də festival var, hələ açıqlaya bilmirəm adlarını, çünki özləri rəsmi elan eləmiyiblər. Yəni festivallar həyatı davam eləyir. Vacib idi ki, Azərbaycan tamaşaçısı görsün. Çox istəyir ki, daha geniş bir zalda, daha peşə belə deyək, keyfiyyət texniki imkanlarla baxaq. Təəssüf mümkün olmadı. Ona görə təşəkkür edirəm Yarat Müasir İnkişafat Mərkəzinə. Yəni, burada imkan yarandı, burada göstərməyə. Filmdə baş rolun ifaçısı ötən il Tallində keçirilən Qara Gecələr Beynəlxalq Film Festivalında ən yaxşı kişi rol nominasiyası üzrə qalibi Qurban İsmailovu dinləyək. O ki, qaldı mənim buradakı rolümə. Bu atadır. Övladını sevən atadır, amma bu ata müəyyən səbəblərdən öz həyat yoldaşını, oğlanın anasını qətli edir. Biz indi filmdə açılmır, nə səbəbdir? Tam axıra kimi açılmır və bilinmir. Ata gəlib görür ki, oğul eyni səhv eləyəcək. Çünki onun o sevdiyi qadınla da görüşür, baxır o qadına və bu kişi başa düşür ki, oğlu da atası kimi eyni səhv eləyir. O yerə gedir. Onu saxlamaq istəyir. Oğul dayanmır. Və axırda ata məcbur olur, radikal bir yola əl atır. Və oğul sonunda başa düşür ki, hə, doğrudan da bu qadın ata, yəni o səhvdən
geri qaytarmaq üçün hətta özünü qurban verdi ata. Yeni personajdı, təbii indi o keçirdiyi həyat tərzinə keçmiş onun tərcümə halına görə, bəli, keçmiş, yəni bizim görmədiyimiz tərcümə halına görə obraz təzədir mənim. Mən bilməm indi necə alınıb, ona görə mən çox belə istəməzdim. Hər halda film bildiyiniz kimi Avropada da yaxşı qəbul olunub, Qazaxıstanda da, Hindistanda da. Artıq 3 festivalda olub, indi martın 5-də də bir festivala gedir Fransa. İnşallah yaxşı olar. Və Mərmər Soyğu bədii filminin prodüseri Fariz Əhmədovun Sinema Radioya açıqlamasını dinləyək. İlk öncə ondan başlayaq ki, film artıq keçən ildən başlayaraq dünya premyeralarını A kateqoriyalı festivallarda edib və Tallinn Black Knight'da ən yaxşı aktor işinə görə mükafat aldıq. Qazaxıstanda ən yaxşı rejissor işinə görə mükafat aldıq və festival uğurları bu ildən də davam etməkdədir. Artıq Fransada, Almaniyada, Bolqariyada olan festivallara dəvət almışıq və hesab edirəm ki, ilin sonuna qədər bu festival uğurları daha çox olacaq. Əlbəttə, bütün bu festivallarla yanaşı yerli tamaşaçılara, peşəkarlara, həmkarlarımıza göstərib onların fikirlərini almaq istəyirdik, onların rəylərini öyrənmək istəyirdik və bugünkü baxış da belə deyək, bir ictimai bir baxış idi həmkarlarımız üçün, kinomanlar üçün və hesab edirəm ki, bu proses daha böyük kütlə üçün təqdim olunacaq film bu ilin sonlarına doğru və daha çox tamaşaçı fikrini, tamaşaçı qiymətini verəcək. Çünki əsas qiyməti son nəticədə tamaşaçı verir və çəkilən bütün filmlərdə tamaşaçılar üçün çəkilir. Sinema Radionu dinləyirsiniz, studiyada Yaqut. Fevralın 21-də Azərbaycan Dövlət Film Fondunda Qazaxıstandan olan tələbə heyəti ilə görüş keçirilib. Fondun qonağı olan tələbələr burada Kino Muzeyinin eksponatları və Qazaxıstan filmlərinin nadir arxiv materialları ilə yaxından tanış oldular. Magistr səviyyəsi üzrə ikinci tədris ilində təhsil alan Qazaxıstanlı tələbələr Bakıya Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti ilə Qazaxıstan Milli İncəsənət Universiteti arasında imzalanmış əməkdaşlıq müqaviləsinə əsasən səfər ediblər. Qazaxıstandan olan tələbə heyəti ilə Azərbaycan Dövlət Film Fondunda təşkil olunmuş görüş Azərbaycan kinosunun 125 illik çərçivəsində keçirilib. Daha ətraflı Dövlət Film Fondunun şöbə müdiri Rəşad Qasımovun açıqlamasında. Bildiyiniz kimi Qazaxıstan Milli İncəsənət Universitetinin bir qrup tələbəsi Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universiteti ilə əməkdaşlıq haqqında bağlanmış müqaviləyə əsasən təcrübə keçmək üçün Bakı şəhərində qonaqdılar və onlar Azərbaycan Dövlət Film Fondunda oldular. Dövlət Film Fondunun arxivində xeyli sayda Qazaxıstan kinematografını özündə əks elətdirən arxiv materialları qorunub saxlanılır. Biz qonaqlarla onları tanış etdik və onlar çox bunu çox böyük maraqla qarşıladılar və qeyd etdilər ki, bu onlar üçün çox maraqlı oldu və təsəvvürlərinə belə gətirmirdilər ki, belə arxiv materiallarla Bakıda qarşılaşa bilərlər. Qeyd eləmək istəyirəm ki, Azərbaycan Dövlət Film Fondunda xeyli sayda kino lentində Qazaxıstan istehsalı bədii filmlər qorunub saxlanılır. Həmçinin həmin filmlərə aid fotolar və digər film materiallar var. Və bundan əlavə bizim muzeyin ekspozisiyasında Qazaxıstan kinematografçılarının vaxtı ilə Azərbaycan kinematografçılarına verdiyi bəzi hədiyyələr var. Onlarla da həmin tələbələri tanış etdik və həmçinin tələbələr Dövlət Film Fondunun iş şəraiti ilə tanış oldular və filmlərin necə qorunub saxlanıldığı və s. mövzularda onlara məlumat verildi. Bu onlar üçün çox maraqlı idi, çünki həmin tələbələr hamısı kinematografiya ixtisasları üzrə təhsil alırlar. Və həmin tələbələrin bəzilərinin dissertasiya işləri var, hansı ki onlar sırf kinematografla bağlıdır və biz də onlara burada araşdırma işləri aparmaqla bağlı hər cür şərait yaradılacağını dedik və bundan sonra da bu əməkdaşlığın davamlı olmağını arzuladıq və çox xoş təəssüratlarla Dövlət Film Fondundan ayrıldılar. Dost Sinema. Əziz dinləyicilər, Dost Sinema rubrikasındayıq. Bugün səyyar seansımıza başlayırıq bir gənc və istedadlı kinorejissor xanımla. Bu xanımın adı Gülay Babayevadır. Xoş gəldiniz. Xoş gördüm, çox sağ olun.
Gülay xanım, öncə mən istərdim biraz dinləyicilərimizə özünüz haqqında məlumat verəsiniz, onlar da sizi tanısın. Bəli, özüm 2014-cü ildə Mədəniyyət və İncəsənət Universitetinə daxil olmuşam. Məktəbi bitirən kimi daxil olmuşam. 2018-ci ildə isə məzun olmuşam. Kino rejissorluq fakültəsinə daxil olmuşam. Oxuduğum müddətdə 5 kurs işim olub, qısa metrajlı filmlər olub. 4 qısa metrajlı belə film olub. Biri sənədli olub, geri qalan isə bədii filmlərim olub. Axırıncı diplom işim Fəcr International Film Festivalda master klasa düşmüşdü və orada gedib iştirak eləmişdi. Bir həftə müəyyən müxtəlif ölkələrdən iştirakçılar var idi orada. Gənclərin toplantısı idi, belə deyim. Maraqlı belə bir fəaliyyətim olub universitet dönəmində. Daha sonra bu sahədə qalmağı onsuz da əvvəldən istirdim. Adətən bizim universiteti bitirən uşaqların bəlkə də çoxu bu sahədə qalmır. Çünki sahə özü çox ağırdır, məsuliyyətli bir sahədir. Ona görə çoxunu bəlkə burada görmürəm. Amma mən bu sahədə qalmaq istirdim. Nə qədər çətin olsa da o çətinliyin üzərinə gedib özümü göstərmək istirdim. Özüm üçün göstərmək istirdim. Və belə də elədim, müxtəlif layihələrdə iştirak elədim, rejissor asistenti kimi çalışdım və düşünürəm ki, nə yaxşı ki, bu sahədə qaldım, yəni belə qısa özümlə məlumat versəm. Gülay xanım, biz bilirik ki, Arxa Cəbhə filmi sizə məxsusdur. Bəli. Deməli, Mədəniyyət Nazirliyinin elan etdiyi Böyük Qayıdış müsabiqəsi çərçivəsində çəkilib. Biraz bu ideyanın yaranmasından istərdim məlumat verəsiniz. Bilirsiniz, mən Mədəniyyət Nazirliyinə yenə də öz təşəkkürlüyümü bildirirəm ki, belə bir layihə elədilər və gənclərin öz potensialını ortaya qoymağına şans verdilər. Bizdə çox istedadlı gənclərimiz var həqiqətən. Sadəcə olaraq hər dəfə gənclər maliyyə cəhətdən sıxıntı yaşayırlar ki, yazdıqları ssenariyə büdcə tapsınlar. Mədəniyyət Nazirliyi bəzi o gənclərimizə dəstək oldu bu müsabiqə ilə. Onu demək istəyirəm ki, bu ideyaya necə gəldim? Əslində 44 günlük müharibə özü içərliyində çox ideyalar saxlayırdı, belə deyim də. Yəni, müharibəni biz yeni nəsil olaraq 2-ci Qarabağ müharibəsinin içində olduq və yaşadıq. Burada yəni, bu hadisələr gələndə bizə terror aktının, bir neçə dəfə terror aktı olundu, bilirsiniz də. Bərdə, Gəncə, Naftalan, Tərtər. Bir çox yerlər bura bu aktlar olunanda hamısında inarsız indi danışıram, o həyəcanı hələ də yaşayıram. Bütün bizim xalq qədər o həyəcanı yaşayıram həqiqətən. Və oradan ideya gəldi mənə ki, bu əslində məndə olan mövzu həqiqətən də baş vermiş hadisədir. Sadəcə olaraq bədiləşmiş formasıdır bizim başımıza gələn hadisənin. Oradan ideya mənə gəldi və bunu çəkməliydim. Mütləq özümə dedim, bunu çəkməliyəm və bilirsiniz, bu müsabiqə 3 mərhələdən ibarət oldu. Birinci mərhələdə, səhv eləmirəmsə, 50-dən çox ssenari göndərmişdilər. İkinci mərhələyə bu 25 ssenari keçdi. İkinci mərhələdə artıq seçilməli idi bir neçə ssenari ki, onlar çəkiləcək. Mən ikinci mərhələyə keçdim. İkinci mərhələdə prezentasiya mərhələsi olmalı idi. Yəni, pitching belə deyilir. Pitching mərhələsində çox həyəcanlıydım. Orada da canlı yayımdan, YouTube-dan yayımlanmışdı. Fikirlərimi istəyirdim, tam çatdırım. Əsas orada mən münsiflərə çox xahiş elədim ki, mən dedim ki, bəlkə mən müharibədə iştirak eləyə bilməmişəm bir qız olaraq. Hərçənd mən yəni çox istəyirdim iştirak eləyim, amma bizim igid qəhrəman əsgərlərimiz olan yerdə bizi aparmazlar. Və dedim, heç olmasa mən bu filmi çəkməklə öz vətəndaşlıq borcumu yerinə yetirmiş kimi sayılaram hardasa. Ona görə münsiflərə mən o cümləni orada dedim, yəni çox xahiş elədim ki, bu mövzunu seçsinlər, mən onu növbəti mərhələdə artıq çəkim. Yəni, bilmirəm, əvvəldən çox belə hissim var idi. Hətta biz qrupla oturanda mən deyirdim ki, mən bura yazıram, mən hiss eləyirəm ki, bu ssenari seçiləcək, mən çəkəcəm. Həqiqətən də maraqlı mövzudur. Yəni, gözlənilməz sonluqla bitir, yəni, tamaşaçını silkələyən mövzudur və yəni, məyusluq onda keçirirəm ki, biz bunu yaşamışıq, biz bu reallığı yaşamışıq, bəlkə də ona görə də film geri dönüşlər mən alanda çox müsbət geri dönüşlər alıram, yəni, film hamıya çox təsir eləyir, biz yaşadığımız şeyi sadəcə olaraq mən bədiləşmiş formada insanlara çatdırdım. Nə qədər müddətdə yazdı ssenarini? Bu, yəni, belə uzun çəkmədi, belə deyim. Bəli, uzun çəkmədi müddət. Elə o hadisələr olan 44 günlük
müharibə zamanında oldu. Hı-hı. Daha sonra 2021-ci ildə Böyük Qayıdış müsabiqəsi oldu. Yəni ondan əvvəl onsuz da yazmışdım, bəlkə büdcə axtaracaqdım ki, yəni bunu maliyyələşsin. Yəni mən bunu çəkim ekranlaşdırım. Hı-hı. Yəni şükür ki belə bir müsabiqə oldu. Hı-hı. Çəkiliş prosesindən biraz bizə danışın. Çəkiliş prosesi, yəni kino sahəsində olanlar hamısı bilir ki, kino özü 3 mərhələdən ibarətdir. Beynəlxalq dildə desə pre-production, production və post-production mərhələlərinə bölünür. Mən belə deyim də sizə, mən bu mərhələləri belə hesab edirəm, özüm şəxsi olaraq da. Yəni kinonu fikirləşirəm ki, kino özü bir ananın uşağı gözləməyi kimi bir şeydir. Yəni, mənim bu şəxsi düşüncəmdir. Yəni, elə bil, sən pre-productionda o uşağın xəbərini bilirsən ki, sən artıq uşağın olacaq. Yəni, production mərhələsi, yəni çəkiliş mərhələsi odur ki, yəni uşağın dünyaya gəlir. Post-production mərhələsi sən onu böyüdürsən. Yəni, o ən əziyyətli o mərhələlərdir. Hamısı. Sən onu böyüdürsən və onun artıq təqdimatında qürur duyursan da, o haradasa yaxşı iştirak eləyəndə ona fəxr eləyirsən. Bu, ona bənzədirəm mən bunu. Və pre-production mərhələsi ən çətin. Əslində, mən ən birinci belə deyirdim, ən çətin budur, ən çətin odur. Bölə bilmirəm artıq. Yəni, hər birində əziyyət var. Pre-production mərhələsi bizə hazırlıq dönəmində. Məndə qəhrəmanların içində 2 nəfər uşaq var. Yəni, çətin uşaqdır. Filmdə işləyən bilir, uşaqlarla işləmək çətindir, həddindən artıq. Və uşaqların seçimi mənə çox əziyyətli oldu. Çünki bir neçə məktəbə getdim. Uşaqlarım da bilirsiniz, məktəbdə oxuyurlar, onları dərslərdən yayındırmaq da olmaz. Mənə videolar atırdılar uşaqlar haqqında. Mən baxırdım videoya, çox yaxşı uşaqdır deyirdim, gəlsin mütləq. Yəni, artıq beynimdə demişdim ki, yəni, bu uşaq ola bilər. Gəlirdi, ünsiyyət bacarığı yox idi. Yəni, bu təbii də normaldır. Valideynləri video çəkir, mən deyirəm, o əla alınacaq. Amma gələndə o istədiyimi ala bilmirdim. Ona görə də uşaqların seçimi çətin oldu. Amma axırda, yəni, çox şükür edirəm Tanrıya ki, o uşaqlarla qarşılaşdım. Bir çox axtarışların nəticəsində artıq ortaya çıxdı. O uşaqları kəşf elədim, o uşaqlarla məşq elədi. Mən bir rejissor kimi məşqlərə çox önəm verirəm. Hətta çəkilişlərin bəzisində özüm əlavə çəkilişlərdə iştirak edəndə, freelance kimi də belə. Hı-hı. Orada bəzi rejissorlar var idi ki, məşq etmədən, yəni plaşatqada, artıq çəkiliş meydançasında məşq Hı-hı. etmədən aktorlarla, məsəl üçün, çəkim edirdilər. Amma mən bu şeyi özlüyümdə qəbul edə bilməm, çünki məşq mənim üçün çox önəmlidir. Əsasən də bizdə uşaqlar var idi, onlar mütləq məşq eləməli idilər. Məndə telefon əsas element idi, filmdə. Telefon, bəli, Hı-hı. filmdə. Orada uşaqlar baxırdılar, o telefonla ataları ilə danışmalı idilər. Orada o atalarını görmədilər, heç vaxtda görmədilər. Ona görə mən onları birinci məşqdə görüşdürdüm. Hı-hı. Yəni, belə bir yerdə güya telefondan danışırmış kimi danışırdılar. Yəni, belə keçdi bizdə. Və o məşqlərin nəticəsində uşaqlar komandaya öyrəşdi, utanmadılar. Hər nə qədər də ünsiyyətçi uşaq olsa, uşaq çoxluq görəndə biraz sıxılır, valideynini məsəl üçün yorulanda istəyir. Bunlar təbiidir, biz uşağı sıxa bilmərik buna görə. Ona görə necə oldu, siz başa düşdünüz ki, məhz bu uşaqlar çəkilməlidir? Bilirsiniz, onlar gəlirdilər, filmdən yəni səhnə verirdi, Hı-hı. oynasınlar. Mən baxdım, yəni bəzilərində, məsəl üçün, var idi məktəbdə dərs deyərcəsində belə arxaya qabağa gedib o mətini deyirdilər. Mən, amma bizdə oğlan elə idi. Mənim seçdiyim oğlan Famil. Biraz elə idi, belə elə bir əzbərləyərsən, bəli, belə lövhə önündə biz uşaqlıqda da hamımız dərs deyəndə önə arxaya gedirdik. Elə idi və mən valideynlərinə çox təşəkkür edirəm ki, onlar onların üstünə çox çalışdılar. Mən dedim, mən məsələn istəyirəm Famil olsun, amma siz valideynə deyin, siz onunla evdə məşq eləyin çoxlu, ona deyin, amma onu əzbərlətdirməyin. Deməyin ki, burasını belədir, belədir. Yəni biz ona danışacağıq onunla da. Siz sadəcə olaraq o şeyləri çalışın, yığışdırsın. Ona görə valideynlər də orada artıq onlarla işlədi deyə, axırda nəticəyə gəldim ki, yəni bu uşaqlar mənim tam istədiyim uşaqlardır. Hmm. Bir də, yəni mən, bilmirəm, hətta bəzən deyilər uşaqlar bacı qardaşdır. Onların elə alınmağının da səbəbi bizim bir məşqlər, bir yaxın olmaqımız, bir-birimizi daha yaxından tanımağımız oldu. Və gördüm, onların da öz arasında ünsiyyəti yaxşı olur deyə o iki uşağın üstündə qərarlaşdım.
Hamı alışıb, yəni bu ideyalara, məsələn, müraciət edənlər daha çox əks-cins nümayəndələr olur. Amma mən çox sevinirəm ki, bir xanım olaraq siz bu ideyaya əl atdınız. Bəs, ümumiyyətlə, bir gənc bir xanım kimi, bax, bu mövzuda film yaratmaq nə dərəcədə asandı idi? Bilirəm, bəli, mən ətrafımdan da bunları eşitmişəm, yəni, ümumiyyətlə, bizim sahədə belə bir stereotiplər var ki, yəni qadın rejissor, yəni qadınlar rejissor olmur. Mən çox istəyirdim ki, bu stereotipləri qırım. Əsasən, mənə təsir eləyən bu sahənin içində olan kişi cinsindən olan nümayəndələri deyirdi ki, yəni qadınlar rejissor olmur. Yenə qıraqdakılar başa düşmək olur. Yəni, bu sahənin içində deyirlər bəlkə elə fikir. Amma bu sahənin içində olanlardan bunu eşitəndə adam daha iki dəfə fikirləşirsən ki, yəni, niyə? Ona görə bunu qırmaq istəyirdim. Və bu mövzu ilə bunu qırmaq mənim üçün uğur deməkdir həqiqətən. Çünki bu mövzu müharibə mövzusudur və belə düşüncələr də var ki, insan onu yaşamalıdır. Rejissorun ən yaxşı filmi, məsəl üçün, uğurlu filmi hesab olunur ki, o hissləri yaşayan insanın çəkməyi filmin nəticədə uğurlu olmaqla gətirib çıxardır da. Yəni, əslində yaşadım təbii ki, burada mən onu. Amma yenə deyirəm, bu fikirləri qırdım deyə özümü çox şanslı hesab eləyirəm. İndi məsəl üçün kimsə deyəndə, nəsə, yəni mənim əlimdə filmim var. Düzdür, bundan əvvəl filmlərim olub, 5 qısa metrajlı film çəkmişəm. Bu əslində mənim 6-cı işim sayılır, amma universitet illərində elə də sayılmır deyə, birinci debüt işim sayılır bu mənim. Amma İndi bu filmdən məni tanıdılar, bu filmdən sözümü deyə bildim deyə. Kimsə nəsə deyəndə deyə bilirəm ki, yox, qadınlar rejissor olur. Biz qadınlar çox güclüyü bilirəm, bu sahə ağır sahədir. Amma qadınlar hər işi eləyə bilərlər. Müharibə mövzusunda da film çəkə bilərlər. Bir də mən daha çox belə sevmirəm müharibə mövzusunda vuruşmaq, atışmaq falan. Bunları göstərmədən də, yəni müharibə filmlərinin çəkmək olur. Bu da belə bir, bizdə Məzahir bəyin də filmi belə mövzudadır. Müharibəni göstərmədən müharibəni çəkmək, müharibə haqqında film çəkmək. Mən də belə, əslində var orada atışma falan, səslər, səs effektləri, amma sırf müharibəni çəkməkdənsə belə mövzuları daha çox üstünlük verirəm mən. Filmdə həll tapmısınız desək, bilmirəm düz olaraq yoxsa yox. Telefon, müasir cihaz. Cihaz insanı aldada bilər, amma filmdə insan hissləri qalib gəlir kimi bir təəssürat var. Bu haqda istərdim danışaq. Mən əvvəldə də vurğuladım ki, film real hadisələr əsasında yazılmışdır və çəkilmişdir. Yəni, biz 44 günlük müharibə zamanında gördük ki, bizdə filmdə əsas element telefon idi. 44 günlük müharibə zamanı isə görürdük ki, hamı telefondan öyrənir, istər xəbərləri olsun, istər yaxınlarının ön cəbhədə olan igid əsgərlərimizlə danışmaq olsun. Ona görə, yəni, mən də əsas telefonu götürmüşəm filmdə element kimi. Və hissləri bağladınız. Bəli, hisslər orada telefondan bağlanır. Nə olsun ki, müasir dövrümüzdə müasir cihazlar olur, amma filmdə bu müasir cihazlardan istifadə etsək də, məncə, duyğusal bağları ötürmək mane olmur. Yəni, müasir cihazlardan istifadə duyğusal bağların tamaşaçıya ötürülməsinə mane olmur. Gülay xanım, ümumiyyətlə, film ideyası yarananda öncə ideya yaranır, sonra çəkilir, sonra montaj olunur və tam ayrı bir şey ortaya çıxır. Sizdə oldu mu, məsələn, nəsə fikirləşirdiniz, o olmalıydı filmdə, amma edə bilmədiniz və yaxud da ki, elə çəkiliş meydançasında improvizə olundu və o filmdə qaldı? Bəli, tam səmimi deyəcəm, belə qlobal, yəni ki, olmadı. Mən çünki hazırlıq dövründə biz ikinci rejissorumuzla, Çinarə Vahabzadə, buradan deyim onu da, çünki onunla bir yerdə qəşəng bir yol qət elədik bu hazırlıq dövründə. Onunla bir yerdə o qədər dərinliyinə gedirdik ki, ssenarinin, məsəl üçün, bunu bir neçə çıxışlarımda demişəm ki, mən orada vergülünə qədər işləmişəm. Ona görə hər şey, yəni çəkiliş dövründə, çəkiliş etdiyimiz vaxtda da hər şey o istədiyim kimi oldu. Amma məsəl üçün, orada bir dənə yer var, uşaqlarla biraz, uşaqların
özünü dediyim kimi məşqdə yığmamın əsas məqsədi də orada müəyyən məqamda uşaqların özünə buraxmağım idi ki, yəni görüm onlar özləri öz arasında nə edəcək ki, real olsun. Çünki mən reallığın çox tərəfdarıyam və film çəkəndə birə-bir reallıqla hərəkət eləyirəm də, yəni. Onların öhdəsinə buraxanda orada bir şey oldu. Məsələn, ən axırıncı epizodda o mənim ağlımda yox idi ki, uşaqlar nə edə bilər anasının yanında dayanıb. Onu axtarırdım özlüyümdə. Bir dənə məqam oldu ki, məşqlər zamanı onların öz öhdəsinə buraxdım ki, uşaqlar gedirsiniz, indi ana telefonla danışanda dayanarsınız siz də. Ana telefonla danışanda bunlar dayandı uşaqlar və öz aralarında başladılar ki, meymun necə eləyir, dovşan necə eləyir? Artıq bu, bilirsiniz, mən onda onlar danışanda orada yəni məşq zamanı ağlamışdım. Çünki, yenə deyirəm, mən obrazlarım orada obraz olsa da mən elə bilirəm filmdə obrazlarım həqiqətən də şəhid olurlar. Çünki onlar orada danışanda mən təsəvvürümə gətirirdim filmin sonunu, başladım ağlamağa. Uşaqlar özü də orada öz-özlərinə danışırlar. Həqiqətən bizdə belə saf, günahsız, heç nədən xəbər olmayan uşaqlarımız şəhid oldu. Mən də gözümün qarşısına o hadisələri gətirirdim və uşaqlar da orada öz-özündən belə bir səhnə yaratdılar. Bu mənim çox xoşuma gəldi və mən dedim, baxın uşaqlar belə, biz orada çəkəndə də siz belə danışacaqsınız. Mən onlar öz aralarında elə danışdılar, oynadılar ən axırıncı epizodda və biz çəkiliş meydançasında da artıq mən Çinarə dedim ki, Çinarə onu yazaq, qeyd eləyək ki, orada belə bir səhnə yenə təkrarlansın. Özləri öz aralarında valideynlərə dedim, heyvanları deyin, əzbərlətdirin, necə hərəkətlər elə, necə edirlər və çox şirin bir dialoq alınırdı onların arasında və təsirli ən kulminasiya nöqtəsi idi də o filmin axırıncı epizodu. O. Nə qədər müddət ərsəyə gəldi film? Biz noyabrda çəkilişlərini apardıq. 6 gün müddətində biz çəkiliş etdik. 1 ay, 2 ay belə arası hazırlıq mərhələsi idi. Ən çox dövr post-production dövrü aldı. Montaj, rəng, səs bunlar çox dövr aldı və ən çətini oldu. Çünki orada məndə qrafika işləri var idi. Buna vizual effekt deyirlər. Vizual effekt işləri, yəni orada atanın telefona yerləşdirilməsi, qarşı tərəfin, həm də mən əvvəlcədən dedim ki, realda telefonda necə danışırıq? Mən görsənirəm, aşağıda da, məsələn, aşağıda mən görsənirəm, belə də real çətin məqamı idi o. Çünki eyni anda o ardıcılığı tutmaq, montaj orada çətin olurdu. Biz düzdür çəkmişdik, amma yenə də yəni insanıq da hər şey eyni robot kimi birə-bir eləyə bilmərik. O balaca görüntünü də aşağı qoyurduq. Yəni, bu mərhələ olduğuna görə, bu bizdə post-production dövrü bir 4 ay belə çəkdi. Yəni, rəng var idi, səsin işlənməsi var idi, rəng korreksiyası var idi, bu vizual effektlərin işlənməyi var idi. Ona görə post-production bizdə uzun çəkdi. Kino Almanaxı, Arxa Cəbhədən başqa hansı filmlər daxil idi? Onlardan da danışaq. Bəli, belə bir təşəbbüs, Azərbaycan film belə bir təşəbbüs elədi. Qarabağ hekayələri adlı kinoteatrlarda yayımlanan film. Bu Qarabağ hekayələrinin içində Məzahir bəyin filmi var idi. Sizə məktub var. Mənim filmim Arxa Cəbhə və Qulu Əsgərovun filmi Hasar filmi idi. Bunlar da çox qəşəng belə bir ideya ilə təqdim etdilər. Dünən, bugün, sabah bu üç filmi. Həqiqətən də, çünki Məzahir bəyin filmi, Sizə məktub var filmi, dünənin Qarabağın birinci Qarabağ müharibəsindən bəhs eləyir. Bugün mənim filmimdir, Arxa Cəbhə. Sabah isə Hasar filmi idi. Və bu Hasar filmi isə bizim artıq bir yerdə qonşu olub yaşamağımızdan bəhs eləyirdi. Çox maraqlı mövzusu var o filmində. Yəni, belə bir təşəbbüs etdilər. O da çox maraqlıydı. Kinoteatrlarda yayımlandı və gəldilər, baxdılar və əsas təşəbbüs də ondan ibarət idi ki, bu filmlərdən əldə olunan gəlir Yaşat fonduna bağışlanıldı. Yəni, bu böyük bir təşəbbüs idi, bunu etdilər həqiqətən. Həm də əsas məqsədlərdən biri də bu filmlərin rəfdə qalmamağı idi. Bu filmlərin tamaşaçıya göstərilməyidir. Çünki adətən çəkilir və
balaca bir tamaşaçı kütləsi görürdü onu. Balaca bir tamaşaçı görür belə deyim. Amma böyük tamaşaçı kütləsinə çıxarılmaq əsas məqsədlərdən biri kimi sayıldı burada. Gülay xanım, artıq bu proyektdən sonra yəqin ki, daha çox ideyalar gəlir, daha çox layihələrdə iştirak etmək istəyirsiniz. Ümumiyyətlə, təkliflər aldınızmı? Hal-hazırda nəyin üzərində işləyirsiniz? Bəli, belə deyim, bu layihədən əvvəl, Arxa Cəbhəni çəkməmişdən əvvəl Xəyyam Abdullayevin bir ssenarisi var. Onu mənə bu çəkilişlər olmamışdan əvvəl danışmışdı və mən ona demişdim ki, mən bu ssenarini çəkməliyəm, Xəyyam bəy sizdən çox xahiş edirəm, onu mənə verərsiniz. O da Qarabağ haqqındadır. Və həqiqətən ikinci dəfə də Qarabağ mövzusuna müraciət eləməyim, yəni, çox şad olaram ki, mən ikinci dəfə də Qarabağ haqqında bir film çəksəm. Düzdür, bu da qısa metrajlı filmdir. Amma mənə elə gəlir ki, filmin qısa və tam metrajlı olmağından əlavə, onun tamaşaçıya çatdırdığı his, duyğu və ideyası əsasdır. Mən bölmürəm, məsəl üçün, qısa film, tam film. Və bu da qısa metrajlıdır. Mən o anda demişdim, hələ Arxa Cəbhəyə mən başlamamışdım, göndərmişdim ssenarini, başlamamışdım onun işlərinə. Mən onda demişdim, xahiş edirəm, mənə verərsiniz. O da çox sağ olsun dedi. Yəni, büdcə tapsan, yəni onu çəkə bilərsən də, yəni buyur, çək. Belə mən özüm fikirləşirdim, büdcə tapmalıyam buna. O da dedi, buyur, çək, narahat olma yəni. İndi onun üzərində çalışıram ki, ona maliyyə tapım və onu çəkim. Həqiqətən, Azərbaycan kino tarixində yadda qala biləcək ssenaridir, yəni, belə deyim, film ola bilər. Ssenari elədi mənim üçün, amma onu film etmək üçün maliyyə lazımdır. Bunun üzərində çalışıram, növbəti işim. Belə də müəyyən layihələr var, onları çalışıram yavaş-yavaş. Əsas məqsədim bu filmi çəkməkdir və elə hiss edirəm, mən onu bu il çəkəcəm. Bilmirəm, ürəyimdə belə bir his var. Qarşıma məqsəd qoymuşam, ürəyimdə də belə bir his var ki, bu il Gülay, sən onu çəkəcəksən, yəni, həqiqətən. Mən əslində çox sevinirəm, dinləyicilərimizə də söyləmək istəyirəm. Çünki xanımlar, ümumiyyətlə, bu studiyaya təşrif buyuranım, iki qat sevinirəm. Çünki uğur qazanan bir gənc bir xanım görəndə mən məsələn çox qürur duyuram. Bu torpaqdan belə bir istedadlı gənclər çıxır. Mən düşünürəm ki, bax, bayaq biz toxunduq, ötəri keçdik. Siz dediniz ki, bir çoxları fikirləşir ki, qadınlar rejissorluğu bacarmır. Mən düşünürəm ki, bax, bayaq dediniz ki, mən orada ağladım çəkiliş meydançasında. Yəqin ki, çoxları düşünür ki, biz hisslərimizi qarışdırırıq işimizə deyə bizə çətindir. Amma mən arzu edirəm ki, siz gələcəkdə elə işlər edəsiniz ki, yəni səs sadanız artıq Azərbaycanın hüdudundan kənarda da eşidilsin. Və çox istərdim, bax, sizin bu peşəyə yəni gələcəkdə baxışınızı öyrənmək istərdim. Harada özünüzü görürsüz, hansı janrda daha çox işləmək istərdiniz, bədii mi film çəkmək istərdiniz, ya hansısa bir rejissorla eyni məqamda bir filmdə olmaq istərdiniz çəkiliş meydançasında. Danışın bizə. Bilirsiniz necədir? Mən əsasən düzdür, bədii filmləri daha çox sevirəm. Onları işləmək hərçənd ki, sənədli filmlərdən daha çətin olur. Amma mən bədii filmləri daha çox çəkmək sevirəm, belə deyim. Azərbaycan hüdudlarında inşallah qismət olarsa, təbii ki, festivallara filmləri göndəririk. O festivallarda müəyyən dərəcələrdə olurlar və gedirik. Bizdə çox rejissorlar var belə. Mən də belə təşəbbüs edəcəm. Amma yəni məqsədim o deyil, festivalda olum, mən birinci olsam o deməkdir ki, mən yaxşı iş görmüşəm. Yəni mən buna baxmıram. Azərbaycana sadəcə olaraq öz xalqıma, öz millətimə, öz dövlətimə yəni töhfə vermiş kimi hesab edirəm də özüm. Yəni bu filmlər tarixdə qalacaq. Bilirsiniz, yəni biz olmayanda bizim gördüyümüz işlərə baxırlar. Mənim əsas yəni məqsədim odur ki, mən müəyyən yaş dövrünə çatanda, mən geriyə dönüb baxanda deməyim ki, mən heç nə eləyə bilməmişəm də. Bu həyatda nələrsə eləmişəm. Yəni, bu həyatda, məsəl üçün, bu
işimi gördüm, bunu elədim. Yəni mən dolu yaşamaq istəyirəm həyatı. Sadəcə olaraq yaşadım, getdim, belə yaşamaq istəmirəm. Mənim əsas məqsədim budur. Təbii ki, bunların içində ölkə hüdudlarından xaricə çıxmaq da var, başqa yerlərdə, yaxşı yerlərdə olmaq da var. Amma birinci öz ölkəmdə yaxşı yerdə olmaq istəyirəm. Daha sonra onsuz da yəni istədiyim yerə, məsəl üçün, göndərib gedə bilirsən. Yaxşı iş görəndə onu hər yerdə dəyərləndirirlər. Var mı sizin hansısa məşhur rejissor ki, siz ondan ilham alırsınız, bəyənirsiniz? Yəni, real deyim ki, heç vaxt kumir olmayıb mən də belə deyim. Yəni, baxmışam, sadəcə filmlərə çox baxmışam, amma belə mən bu insan kimi olmalıyam, mən bu insan kimi olacam deyə bir iddia olmayıb qarşımda. Kimin filmlərini, məsələn, bəyənirsiniz? Mən ən çox bəyəndiyim film Apokalipsis olmuşdu da, xarici. Ona həm də mən uşaq vaxtı baxmışdım. O vaxtdan mənə çox təsir eləmişdi və çox maraqlı gəlmişdi. Yəni, Mel Gibson'ın filmlərini bilmək, bəlkə komersiya filmlərdir, düzdür. Amma mən janr olaraq da, belə iş olaraq da onun işlərini bəyənirəm. Elə bu məqamda istərdim bir daha Arxa Cəbhə filminin audio teaserını dinləyək. Yine bir söz deyim. Çalış uşaqlar hiss eləməz. Yaralanmısan? Bəs qoyun. Amma qəlpədə qorxma. Elə dərin deyil. Bəs pələn? Sadəcə istədim biləsən. Hər ehtimala qarşı. Uşaqları göstər mənə. Özünüzü qorun. Əsas sən özünü qorun. Arxa Cəbhə bədii filmindən audio səhnəni dinlədik. Gülay xanım, mən sizə təşəkkürümü bildirmək istəyirəm. Çox xoş söhbət üçün. Gələcəkdə sizə uğurlar arzu edirəm. İnşallah elə gözəl ideyalarınız olsun ki, onları bizə böyük ekranda görək. Və təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Çox sağ olun. Mən sizə təşəkkür edirəm dəvətiniz üçün, gənclərə dəstək olduğunuz üçün minnətdaram. Hörmətli dinləyicilər, bu həftə Qazan Sinema rubrikasını təqdim etmirik. Ötən buraxılışın qalibi isə növbəti həftə elan olunacaq. İndi isə buraxılışımızın sonuncu soundtrack-ı səslənir sizin üçün. 2012-ci ildə kinorejissor İlxan Cəfərovun Azərbaycan Film Kinostudiyasında çəkdiyi Dolu filminin soundtrack-ı Polad Bülbüloğlunun musiqisi.
Xocalı soyqırımı 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri tərəfindən Rusiyanın 366-cı mot atıcı alayının iştirakı ilə Xocalı şəhərini işğal edərkən etnik Azərbaycanlılara qarşı baş vermiş soyqırımdır. Hörmətli dinləyicilər, Sinema Radionun 191-ci buraxılışını dinlədiniz. Yaradıcı qrupumuzu da sizə təqdim edim. Kino Radio kanalının rəhbəri Kamran Qasımov, səs supervizoru Samir Əsədov, musiqi rəhbəri Yaşar Baxış və aparıcınız mən, Yaqut. Hər həftənin şənbə günü günorta saat 3-də və bazar günləri günorta saat 2-də bizi Real FM-də dinləyə bilərsiniz. Növbəti Sinema Radioda eşidilənədək. Hələlik.